başlaya bilərik. Sən əbədi bir ocaqsan, Azərbaycan. Yaşadıqsa yanacaqsan, Azərbaycan. Beşiğin bir ana qoynu, doğma isti bir qucaqsan, Azərbaycan. Ruhum mənim, laylayım mənim, Azərbaycan. Bu dünyada dünyam mənim, Azərbaycan. Bu dağ mənim, o dağ mənim, vətənimdir. Tüstülənən ocaq mənim, vətənimdir. Sərhəd sərhəd bölüblər, bölünməyən torpağım mənim, vətənimdir. Sən mənimsən, mən də sənin, Azərbaycan. Övladıyıq bir vətənin, Azərbaycan. Zaman səs ver bu günlərin harayına, Xan Arazın, Alakürün harayına. Biz çatmasaq, kim çatacaq? Qaçqınların, köçkünlərin harayına. Sən arxasan, sən dayaqsan, Azərbaycan. Qalx deyəndə qalxacaqsan, Azərbaycan. Gəmilərin göy xəzərində üzər keçər, Şahinlərin səmalarda süzər keçər. Körpülərin, binaların, paytaxtın yollar boyu bəzər keçər. Keçmək olmaz amma səndən, Azərbaycan. İşi qalır dünya səndən, Azərbaycan. Bir nəğməsən oxuyuram bu torpaqda. Can, dedikcə can duyaram bu torpaqda. Ey ilhamlı səhərlərim, sən ki varsan mən də varam bu torpaqda. Yenilənəcək bayrağımız Azərbaycan, müqəddəsdir torpağımız Azərbaycan.